Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi, Ağdaş Regional Mədəniyyət İdarəsi, Ucar Rayon Qəzənkənd 11 saylı kitabxana filialının müdiri Heydərova Şəfəq. Mən sizlərə onlayn vasitəsilə görkəmli şairimiz Nizami Gəncəvinin həyat və yaradıcılığı haqqında məlumat vermək istəyirəm. Azərbaycan ədəbiyyatında özünə məxsus yeri olan şairlərdən biri də Nizami Gəncəvi olmuşdur. Şair 1141-ci ildə Gəncə şəhərində anadan olmuşdur və həyatı boyu Gəncə şəhərində yaşamışdır. Nizaminin həyatı haqqında çox az məlumat saxlansa da, dəqiq bilinir ki, o saray şairi olmamışdır. Nizami əsərlərini müxtəlif sülalələrdən olan hökmdarlara həsr etmişdir. Şair öz dövrünün çox hörmətli və izzətli adamı olmuşdur. Şairin yaradıcılıq dövrü Fars mədəniyyəti, qədim köklərə, əzəmət və dəbdəbəyə malik olması ilə məşhurdur. Ədəbiyyat tarixində şairə ən çox şöhrət qazandıran onun xəmsəsi olmuşdur. Nizami xəmsəsində küllü miqdarda atalar sözlərindən, zərb məsələlərdən və aforizmlərdən istifadə etmişdir. Həm də onun xalq yaradıcılığından, folklordan aldığı ifadələr əsasən Azərbaycan xalqı ilə bağlı olmuşdur. Şairin ən iri həcmli əsəri Sirlər Xəzinəsi poemasıdır. Qalan poemalar isə şairin yaradıcılığında özünə məxsus dəsti xətti ilə seçilir. Şairin 850 illik yubileyi şərəfinə 1991-ci il UNESCO tərəfindən Nizami ili elan edilmişdir. Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev şairin 880 illik yubileyi şərəfinə 2021-ci ili Nizami Gəncəvi ili elan edilməsi haqqında sərəncam imzalamışdır. İllər, əsrlər ötsə də Nizami Gəncəvi yaradıcılığı daimi oxucular tərəfindən seviləcəkdir. Doğruldu bütün varlığımız bitlenlerden, şimşek gibi keçtikçe karanlık gecelerden, her kelmeni, her şehrini bir top gibi astın, gaflet yukusundan bizi bastın da oyattın. Hoş geldin azizim, gelişinden ana yurdu, dünya evine bir yeni söz meclisi kurdu. Geçtikçe nesiller o senin söz çemeninden, eller, obalar ders alacaktır hele senden. Ölmez bu güzel aleme idraçla gelenler, mana evinin sırrını vicdanla bilenler. Aydan mı, güneşten mi yarandın,